Real televiziyası Rusiyadan xəbər verir. Moskva vilayətinin Sergey Passat şəhərində zavodda partlayış baş verib. Pirotexnik məhsulların yığıldığı ambarda baş verən partlayış nəticəsində artıq 45 nəfərin zərər çəkdiyi qeyd olunub. Nəzərə çatdırılıb ki, 6 nəfər isə reanimasiyadadır və vəziyyətlərinin ağır olduğu bildirilib. Şəhər hakimiyyətinin verdiyi məlumata görə isə 5 nəfərin dağıntılar altında qaldığı ehtimal olunur. Artıq partlayışla bağlı cinayət işinə başlanılıb. Bundan əlavə, Rusiyanın İstintaq Komitəsi partlayışın səbəbi ilə bağlı açıqlamasında texniki qaydaların pozulduğunu qeyd edərək, Rusiya mətbuatında yayılan dron hücumlarını istisna etdi. Rusiyanın Ukraynada apardığı xüsusi hərbi əməliyyatlar isə gərginləşməkdə davam edir. Hərbi əməliyyatların fonunda pisləşən Rusiya-Qərb münasibətlərindən Rusiyanın müdafiə naziri Sergey Şoygu danışdı. Nazir bildirdi ki, Finlandiyanın NATO-ya daxil olması ilə Qərbdə və Şimal-Qərbdə Rusiyanın hərbi təhlükəsizliyinə təhdidlər dəfələrlə artıb. Sergey Şoygu həmçinin nəzərə çatdırdı ki, Qərb dövlətlərinin mövcud hərbi resurslarının əhəmiyyətli hissəsini Ukraynaya göndərməyə hazır olmalarının əsas məqsədi döyüş meydanında mövcud vəziyyəti dəyişməkdir. Bu da Rusiya üçün təhlükə və münaqişənin daha da gərginləşməsi deməkdir. Rusiya Müdafiə Nazirliyi də xüsusi hərbi əməliyyatların gedişi ilə bağlı son məlumatları yaydı. Qeyd olundu ki, son sutka ərzində Rusiyanın hava hücumundan müdafiə qüvvələri Ukrayna ordusuna məxsus 35 pilotsuz uçuş aparatını məhv edib. Bundan əlavə qeyd olundu ki, son 24 saat ərzində Kupiyan istiqamətində 6, Donetsk istiqamətində 5, Zaporojye istiqamətində 3, Krasnoliman istiqamətində isə Ukrayna ordusunun 2 əks hücumunun qarşısı alınıb. Nəticədə qarşı tərəf çoxlu sayda canlı qüvvəsini və hərbi texnikasını itirib. Bundan əlavə, Rusiya Müdafiə Nazirinin açıqlamasında o da vurgulandı ki, son sutka ərzində Rusiya ordusu Kupiyan istiqamətində hücumlarını davam etdirib və mövqelərini daha da gücləndirib. Bu sahada çatdırmaq istədiklərim bu qədər. Realda qalın.